Hörmətli izləyicilər, yeni bir mənzilin təqdimatına gəlmişik. Mənzilimiz yerləşir 3 nömrəli məktəbdən 150 metr məsafədə 5 mərtəbəli K proyektli binanın 3-cü mərtəbəsi. Bu mənzilin giriş qapısı. Burada paltar dolabı, şkaf yığılıb. Mənzilimiz 3 otaqlıdır. Yel çəkəndir. Təmiri yaxşıdır. Parket laminatdır. Möhkəm, qalın laminatlardandır. Bu bir otaq. Bu ikinci otaq. Bu üçüncü otaq. Burada belə əşyalar yığmaq üçün şkaf yığılıb. Hamam sanuzel ayrı-ayrıdır. Bu sanuzel. Bu da mənzilin hamamı. Kifayət qədər geniş mənzildir. Çox səliqəli mənzildir, əziz izləyicilər. Bu da mətbəxi. Mətbəxdən belə balkona yeri var. Burada balkon. Həyəti də qəşəng ağacdır. Gözəl mənzildir. Kupçalıdır. Ümumi sahəsi Kupçada 57 kvadrat, amma hardasa 85 kvadratı var. Köhnə binalarda ancaq yaşayış sahəsi sayılmır kupçaya, bunu bilirsiniz. Start qiymət 125 min manata təklif olunur. Əşyalardan bəziləri qalacaq. Kombi sistemi var. Real alıcılar müraciət edə bilər. Diqqətinizə görə təşəkkür edirəm.